Şagirdlər və valideynlər, bu gün sizlər kanalımda xoş gördüm. Bu gün sizlərə Məktəbə Hazırlaşırıq kitabını izah edəcəyim. Gəlin başlayaq. Deməli biz sizinlə bu hissələri keçmişdik. Qalmışdıq əşyalar bölməsində. Tanıyaq və öyrənək. Gəlin burada bir neçə yazılmış sözü hərf oxuyaq. B, E, B, E, L, bebil. G, A, B, qab. G, acı, aq, qacaq, qab-qacaq. P, A, L, T, ar, paltar. B, Ə, İ, Ş, ət, məişət. T, E, X, D, İ, K, A, S, I, texnikası. O, Y, O, N, C, A, Q, L, ar, oyuncaqlar. Deməli bu bizim bugün keçdiyimiz sözlərdir. Gəlin aşağıdakı tapşırıqları işləyək. Hansı otaqlarda hansı əşyalar olur? Məsələn, qonaq otağında divan olur, başqa televizor olur və s. kimi əşyalar olur. Məsələn, öz yataq otağında isə paltar şkafı olur. Bəzi evlərdə kitab necə deyim? Baxın, buradakı kimi kitab qoyma yeri olur. Və s. kimi bəzi yazı, məsələn, yazı stulu və s. kimi bir əşyalar olur. Əşyalar nə üçün lazımdır? Əşyalar, məsələn, elə əşyalar var ki, onun sayəsində bizim ev, otaq və s. kimi yerlərimiz daha səliqəli görsənir. Məsələn, yazı masasında biz kitab, dəftər, qələm və s. bir şeylər qoyuruq. Kitablarımız da dağılmır. İstədiyimiz vaxt oradan götürüb kitablarımızı oxuya bilərik. Şkaf, paltar şkaf. Oraya isə paltarlarımızı qoyuruq, bir şkaya asırıb qoyuruq. Çox səliqəli görsənir. Yəni, heç bir yer dağılıq görsənir. Ən çox istifadə etdiyiniz əşyalar hansılardır? Bu sizə aid bir sualdır. Məsələn, deyə bilərsiniz ki, şkaf, yazı masası və s. Bura baxaq, deyir ki, adı çəkilən təsviri tap və uyğun karandaşla haşiyəyə al. Qab-qacaq, yaşıl və yaşıl rəngdən ayrı rəng götürülür. Çaydan, tava, qaşıqdan çəkər, qab. Bu və s. Məişət texnikasında isə mavi, tostoran, ütü, sonra soba, paltar yuyan, televizor bunlardır. Geyimlər qırmızı, don, ayaqqabı, papaq, şort, əlcək, vanalaski bunlardır. Mebellər isə sarı. Deməli, bunların hamısı mebellərdir. Belə rəngə alacaqsınız. Şəkildə hansı əşyalar təsvir olunub? Hər əşya onu dolaba birləşir. Gəlin, uyğun dolablara birləşdirək. Qab-qacaqlar ümumiyyətlə gedir. Paltarlar isə yandakı dolaba gedəcək. Hətta bələcəkdir. Deməli budur. İndi isə keçək səhifə tutunu gələcəyinə.
Əşyalar bölməsinin ikinci mövzusu dinlək və danışaq. Tutunun gələcəyi. Gəlməz əvvəlcə işarələri qoyub. Bu 1'dir, 2, 3, 4, 5, 6. Deyir, belə gələcək ala bilərik. Dədəsi deyir, gəl özümüz düzəldək. Qolları bədənə tikirəm. Hələ də oxşamır. Don geyindiririk. Zəhmətimizin bəhrəsi. Dədə nə üçün təklif etdi ki, gələcəyi özləri düzəlsinlər. Yəni köhnə əşyaları onlar zibinə atmadan təzə yeni bir şey düzəltdilər. Köhnə əşyaları təkrar istifadə etməyin faydası nədir? Həm orada qalıb köhnəlmir, həm də bizə bəzən görürük ki, çox lazım olur. Tutunun gələcəyi kimi. Hansı köhnə əşyalardan təkrar istifadə edə bilərsən? Məsələn, çorabdan, başqa, köhnə çorablardan, köhnə paltarlardan, cırılmış paltarlardan, düymələrdən və s. Deyirsə keçən aşağıdakı tapşırığımıza deyir, tutun gələcək düzəltmək üçün sandıqdakı hansı əşyaları istifadə etdi. Məsələn, deyə bilərik ki, corab, sonra qayçıdan istifadə etdi kəsməkdə, sonra gördüyünüz bu paltardan, saçları bundan düzəltdi, başqa, düymələrdən, başqa heç bir şeydən. Neysə deyir, şəkildəki qatar hansı əşyalardan düzəldir? Qatara yeni vaqon əlavə etmək üçün onu hansı əşyalardan düzəldə bilərsiniz? Deməli, qatardakı əşyalar, qatardakı vaqonlar, yəni demək istəyir, hansı əşyalardan düzəldir? Bu, köhnə bir qutudan və pipetdən, bir də qapaqlardan. Bu da həllənçi qadıdır. Qapaq, pipet və butulka. Buradakı da həllən şey, buradakı da süd qabı və s. belə bir şeydən hazırlanır. Deməli, bugünkü tapşırıqlarımız da bu qədər. Yeni videolarda görüşürüz.